Bilirsiniz, bəzən şeytan bizi əmələ təşviq etməklə haqq yolundan azdırır. Necə eləyir? Biz gedirik, ay Allah, mənə filan şey qismət olsun. İstəyirik, istəyək də buna. Deyir ki, bəs də dua elədin, gəl, keç də əməl elə. Şeytan, gün hayandan çıxıb ki, şeytan deyir, dur, əməl elə. Səni hələ tam istəməmiş bir əmələ qərar verməyə vadar eləyir. Gündə filan işi görəcəm, özümdən böyük bir işə. Şeytanın təkidi ilə. Sonra da bir gün, 2 gün, 3 gün eləmirəm, namid eləyir mən bu vasitə ilə. Ona görə də onun əksinə getmək üçün neyləsə, istəyin üzərində işləyin. İstəyin üzərində işləyək. Biz bir ömürdə eşidirik, əməl eləmirik. Şeytan belə imkan vermir. Bizi tez əmələ təşviq edir, biz də orada kəsilirik. Bilməyin ilk təsiri arzulamaqdır, istəməkdir. Bilməyin ilk təsiri istəməkdir. Din deyir ki, bil ki, istəyəsən. İstəmək üçün bil. Əməl etmək üçün yox. Düzünəcəm. Yəni, din demir ki, bilən kimi ged əməl elə yox. Deyir, bil, istə, əməl gələcək. Dinin mexanizmi budur. Dini məlumatlar arzuları tənzimləmək üçündür. Övladlar haqqında gənclərdir burada. Yaşlı adamlar da var, gələcəyin valideynləri var, indi də valideyn olanlar var. Övladlar haqqında, övladlarınız haqqında ürəyinizdən yaxşı arzular keçirdin. O arzular övladlarınıza kömək eləyəcək. Baxın, məsələn, beşiyinin kənarında bir dəfə bax üzünə, dərindən, ürəkdən ki, ilah, istəyirəm, bu sənə ən yaxın bəndələrdən olsun. Bilə bilməyin təsirsizdir. Sənin istəyin, övladının təsirinə əhəmiyyətli dərəcədə təsir edir, həll edici təsir olur. Çox övladlar var ki, ata-analarının istəyi ilə gedib hansısa şeylər əldə ediblər, mənəvi dərəcələr, məqamlar əldə ediblər. Valideynlərin istəkləri övladların sərmayəsidir, təsirsiz deyil o. Bəzən ata-ananın duası, dua yəni istəmək də, istəyi zəmanət verir, övladı qoruyur ömrünün axırına qədər. İmunitet kimidir. Heç bir mühit uşağı xarab eləmir. Çünki sən dərindən istəmirsən ki, bu Allah adamı olsun da, necə deyim, Allah adamı deyək, Allahın dostu olsun. Heç kəs xarab eləyə bilmir bunu. Biz kiçik arzularımızdan övladlarımızı da bədbəxt edirik. Atanın arzusuna bax, oğlum diplom alsın, ali məktəb bitirsin, geçsin yaxşı iş tapsın, evi olsun, ailəsi olsun, xoşbəxt olsun, pulu da çox olsun. Güya ki, sən məsələn, deyəsən ki, bu Allaha yaxın olsun, Allahın dostu olsun, bu şeylərə mane olur, xeyr, vallahi mane olmur. Biraz böyük şeylər istəyin ki, xoşbəxt olsun sözün əsl mənasında, o şeylər də gələcək, o evdə, ruzu da, onlar hamısı da elə axirət işidir. Məsələn, ev dünya işi deyil. Dünyaya aid məsələ deyil. Mini dünyaya aid məsələ deyil. Düz adam üçün, əlbəttə. Səhv adam üçün namaz da dünya ola bilər. Əba da dünya ola bilər. Amma düz adam üçün dünya deyil.